İqtisadçı ekspert Nazim Baydəmirli isə problemin kökü barədə fikirlərini bölüşüb. Zaman-zaman Azərbaycan mətbuatında müxtəlif məmurların varidatı haqqında araşdırmalar gedir, müxtəlif məlumatlar yayılır. 2005-ci ildə korrupsiyaya qarşı mübarizə kontekstində təbii ki, məmurların gəlir deklarasiyaları, əmlak deklarasiyaları verməyə məcburi hala gətirilib. Ancaq Nazirlər Kabineti belə deyək, bəhanə ilə bu vacib olan, demokratik cəmiyyətlərdə ən vacib instrumentlərdən biri olan məmurların korrupsiyaya uğramamasını qarşısını almaq üçün atılan ən gözəl addımlardan birinin Azərbaycanda həyata keçməməsi. Demək olar ki, bütün yüksəkçilli məmurlar korrupsiya mexanizmlərindən faydalanırlar. Vətəndaş haqlı olaraq sual verir ki, necə olur ki, məmurun orta əmək haqqı təqribən 2000 manat civarındadır. Ancaq maşın kolleksiyasına baxdıqda cəmiyyətə məlum olur ki, elə məmur var ki, onun maşın kolleksiyası 10 milyonlarla manat civarındadır və sual olunur ki, bu məmur bu qədər vəsaiti necə əldə edib? Hesab edirəm ki, vicdanlı məmur təbii ki, deklarasiyasını vaxtında təqdim etməlidir cəmiyyətə və onun gəlirlərinin mənbəyi haqqında cəmiyyət müfəssəl məlumat almalıdır.